getirirəm. Elə olduğum kimi sənin yanında gedirəm. Ehtiyatlı ol. Nətərdir vəziyyət? Ehtiyatlı ol. Ay, biraz sola çəksə katlet çörəyi olacağım burada. Sağ ol. Kesə bilərəm görürsən burada. Risk edeyim yoxsa avtobusların arasında qalım. Ya da neyse bu geçsinə gedərəm. Avtobuslar biraz qorxulu olur. Görmür eləmir. Çalla keçərlər üstündən. Ha, sürün görək, sürün görək. Bu işareti niye eləyirsən ki? Görsən sonunda mən sənə niyə gözləməliyəm ki? Mən sənə niyə gözləməliyəm? Sənə borcum var, sənə gözləməliyəm mən? Sən kimsən ki, mən sənə gözləyəm? Yaxşı sür sürək ki. Göydən düşüb mən bunu gözləməliyəm, yox, bilməm ki. Salam Eleki, maşına hayfın gelmir burada sürürsən. Arkada köğulsa adam sikirib kursu içine. Hala bağdan geldim, öyle böyle. Sen ne diyorsun? Şükür Allah, çok şükür, yaşa olsun. Sözün kulluğun var. Sağ ol. Öpürüm. Kameraya. Görürüm bayağıla keçirəm çağırırsan, prosto elə bir ürək eləmirsən yaxınlaşmalı. Yəni çağırmasın, hətlə Allah canı sağırsın. Adı necə oldu? Ülvi. Ülvi? Allah canı sağırsın, Ülvi. Ara bir adam coşur, istəyir ki sürəsən. Motosiklet də elə bir şeydir ki, həqiqətən yəni adamı tırkalayır da bir sözlə. Yəni Nidaivok kubu yüksək motosiklet ola, yəni yox ki, nəsə sıxmayasan da oynan. Çünki adamı tırkalayır, BMW gəldi, vurdu şey var. Biraz da sıxar, bura biraz da. Mümkün deyil ki, yəni sən sürət sıxmayasan. Nə bilim, tırkalayır da adam da bir sözlə. Mən orada yəni, deyirəm ki, o, neyindir o. Hokka Production təqdim edir. Təkərlərdən qalmadı. Əziyyət çək, bir saat təkər qaraq, sonra gəcək suya. Azıqdan mini buranın 5 ilə gedim. Ooo, dönürüm. Oğlum dəymiş birbirine. Na buranı. Oh. Oh,
nə şom ağız adamsan. Dedin avari olacaq, avari oldu. Növbəti avariya da olacaqdı az qala. Mən sardan sürək. Ha? Mən də elə biləm ki, mopedlə gəldirəm Asardan sürək. Demək ki, canavar göndərmişəm. Mən deyirəm, bura yoxsa bu odun əcdaha gedir dərdən. Nə tərdir vəziyyət? Sağ olun. Sağ olun. Sağ olun. Happy Nation YouTube. Ha. My name is Good John Bay Harley. Starik bomba. Allah hamıya can sağlığı versin. Amin. Uzun ömür. Allah biz kuryerlər olsun. Amin. Amin. Amin demeyen dillerin başına taş düşür. Salam, salam. Başısı. İstidir, kontener işləyir. Deyirəm də bu səhərin alan gəlir. Sən nə edirsən? Neyse, de kaskansı da kontener var da, pülür içəri də. Motosikletə qarşı münasibət nə vaxt düzələcək burada, nə vaxt? Elə bir vaxt olacaq. Ən azından 95% hörmətlə yanaşsın motosikletə. 5% hörmətlə yanaşıb 95% hörmətsizlik eləməsin. Elə bir vaxt olacaq görəsən.